Niye Uran'ın? Avropa ülkelerinin içerisinde yegane Fransa'da ki bütün enerjisini atomdan 80% evet. Çok en çok atom, ihracat onun üzerinde bölmeli. 80% o da bak belə o məqamda maraqlıdır. Afrika ölkələrində bir neçə Afrika ölkəsində ciddi problemləri var və Rusiyanı ittiham eləyir və dolayısıyla həm də Qafqazda güc göstərmək o balansı qorumaq məqsədi daşıyır ki, mən o regiondan çıxdım, amma sənin üçün önəmli olan bir regionda mən buradan da tək Qafqazda yox, artıq Orta Asiyaya. Orta Asiyada bəli, onun artıq onadır. Bəli, bəli. Amma bu uran məsələsi də əslində maraqlı bir məqamdır. Bildiyim qədər daha çox Nigerdən alırdı. Hə, Nigerdən də alırdı. Mən yenə deyirəm, Qabonda da var idi. O ilan məlim yenə. Mətbəx Afrikada idi. Onların təsiri altında olan ölkələrin məyəmişdə birində zəngindir, birində biraz azdır, amma o bəhrələnirdi. Amma indi faktiki olaraq satış dayandırılıb bildiyim qədər. Hər ikisində dayandırılıb. Və 80% ölkənin atom elektrik stansiyaları urandan qidalanırsa, demək ölkə iqtisadiyyatı dayanmalıdır. Rusiyadan ala bilmir. Ala bilmir. Yəni sanksiya var, ala bilmir. Regionda yeganədə mən bildiyim qədər Qazaxıstanda kifayət qədər uran ehtiyatları var. Ən çox orada. Dünya. O baxımdan belə deyək, Qazaxıstanın indiki şəraitlərini bizim dost, yəni Türk dövlətimizin böhran vəziyyətində onlara əl uzadacağını güman edir. Çünki KTMT və yaxud Avrasiya İttifaqında hər zaman Ermənistan nədə ittiham edirdi özlərini ki, yəni bizim təmsil olunduğumuz təşkilatlarda Azərbaycanın dostları bizdən daha çox. Deymasının başqanı Azərbaycan dostuydu. Hamı dostuydu. O baxımından burada mən bir mütəxəssisin rəyini də oxudum. Nəyə görə onun üzərində qalmaq istəyirəm. Təhlükəli baxımından hava nəqliyyatı ilə bildiyim qədər uranın daşınması qadağandı. Yalnız quru və dəniz yolu ilə. Və bu quru yolla Rusiya üzərindən mümkün olmayacaq və Azərbaycan variantı qalır. Ona o baxımdan bizim variant qalır. Haqq yoluna gələcəyi və yaxud o uran məsələsi Makronu biraz mövqeyində dəyişikliyə səbəb ola bilər, yoxsa... Əvvələn birinci deyək ki, bu uran məsələsində Makronun mövqeyindən əvvəl Qazaxıstanın mövqeyi lazımdır. Ona görə, yəni... Çox vacib odur. Qazaxıstanın mövqeyi, Qazaxıstan təkcə Türkiyə və Türk dilli dövlətlərlə, Türk dövlətlərlə daha doğrusu, Türk dövlətlərlə münasibətdə bu məsələnin bir tərəfidir. Gəlin etiraf edək ki, hələ Rusiyanın təsiri Mərkəzi Asiya Respublikalarına çıxmayıbdır. Yəni ki, birbaşa zəifliyib. Xüsusilə Qazaxıstan daha müstəqil, belə deyək ki, Özbəkistanın müstəqil siyasi. Amma Çinin də təsiri var, Qazaxıstanda çox görə bilir. Uranın birinci alıcısı Çindir. Çin, ən çox Çindir, pısaq Qazaxıstanda. Atom elektrik stansiyalarının sayı günbəgün artır orada. Yox, İlham Əlim bilir, Çinin orada təcrüb satan. Çin imkan verəm. Elə bir faktı deyim ki, o Çin məsələsinə. Qazaxıstanda yadızdadım, 2022-ci ilin əvvəlindəki baş verən hadisələr var da. Orada Rusiya qoşunları girmişdi. Rusiya qoşunlarının çıxmasının səbəbləri ən çox Çin oldu. Türkiyə və Çin Xarici İşlər Nazirlərinin görüşündən sonra bu məsələ demək var ki, məsələ bağlanır. Ona görə də gəlin belə hesab edək ki, perspektivdə tezliklə alınası deyil. Bəli, Qazaxıstan özünün perspektiv iqtisadiyyatını daha da gücləndirmək, daha da varlandırmaq itibarindən bu işləri bilir. Amma bu tezliklə baş verisi deyil. 26-cı ilə qədər də Makron 26-cı ildə bitir. Bilmək olmaz hələ Fransanın bundan sonra siyasəti nətər olacaqdır. Və bu qısa müddət ərzində, yəni bax bu yaxın şərqdə, Ukraynada gedən məsələlər prosesində Qazaxıstan tezliklə razı olası deyil. Bir diplomatik yolla Makronu yola sala bilərlər. Bu tam imtina eləməyəcək, yəqin ilan məlum. Tam imtina eləməyəcək, təbəmmüldədir. Yəni yola salacaqlar və perspektivdə əməkdaşları öyrənəcəkləri barəsində və ondan sonra münasibət bildirəcək. Daşınma yolları filan. Bütün bunlara. Və daşınma yolu isə yenə də gəlir Qafqazın üzərinə çıxır. Yəni ki, keçəndən sonra, Xəzəri keçəndən sonra yeganə quru yol Türkiyəyə çıxmaq və Türkiyədən Avropaya çıxmaq, Türkiyədən sonra Avropaya çıxmaq yenə də kimə qalır? Yenə də bizim yola qalır. Əksəriyyət Avropa ölkələrdə İrandan açılan, mən o İran yoluna arazüstü yol deyirəm öz yanımdan. Arazüstü yol. Arazüstü yoldan ola bilsin ki, bəziləri istifadə etməsin, iç İran imkan verməsin. Ona görə də, ümumiyyətlə, əgər danışacaqsa, Zəngəzur yolu mu, dəhliz mi olacaq, yol mu olacaq, bu bizim üçün hər iki mənada alternativimizin mövcudluğu və bizə hər iki tərəf üçün, təzik üçün imkan verməyən bir faktordur. Bəli, manevr imkanları var. Bəli, sabah bu günlər necə ki, Ermənistan özünün belə də dirəndi, irad bildirdi. Bu müharibə qutarandan 3 il ərzində Zəngəzurla bağlı ancaq Azərbaycan hədəfdə idi və Rusiyada çox qarışmırdı. Fikir verirdiniz də, hədəf Azərbaycan göstərilirdi. Amma indi Rusiya ilə Ermənistan qalıbdır bu yolun məsələsində. Bəli, Hikmət Ağayevin məlum açıqlaması oldu ki, əslində bizim sonradan...
Kim mesela çok maraqlıydı. Artık yani. O diplomatik gelişti, çok yaxşı evet. gelişti. Yani ki siz özünüz, yani siz yalvaracaksınız. Yalvaracağım, o bilirsiniz yani. Neydi? Yani biz ona göre, ona göre Azerbaycan'ı Ermenistan haksız olarak ittiham edirdi ki, Azerbaycan Zengezur'a, İkirəgə, ne bileyim bizim ərazimizə. O zaman prezidentin hükümetçisi hamının dilini kesti ki, bizim marağımız olmayan yere biz niye gitmeliyiz? Yok, marağ değil, o cəlbedicilini dilini. Ama bu sona kadar yok. Bilsin neye göre? Sabahları münasibetlerde hem Çin'in, hem de Mərkəzi Asiyadan daşınan yüklerin gelip, məhz İrandan yok, Zengezur yolundan geçmesi hem onların maraqlarında olacak, hem Avropanın maraqlarında olacak, hem de bizim marağımızda olacak, bilirsiniz. Ermənistanın öz marağında da var bu. İran elə dövlətdir ki, istənilən vaxtda o əlində olan belə də ki, rıçaqdan təzyiq vasitəsi kimi istifadə edə bilər tərəflərə. Həm Azərbaycana, həm Türkiyə, yeri gəlsə başqa dövlətlərə. Avropa dövlətlərinə deyil. Ona görə də biz deyək ki, sona qədər Zengezur yolundan imtina eləmişik, yox. Yo, sadəcə olaraq ki, Zengezur yolundan biz istifadə eləyəndə orada qarşılıqlı məsələlər var. Axı Ermənistan da bizdən istifadə eləyəcək, bizim yoldan istifadə eləyəcək. Deməli, biz şərtlərimizi maksimum qoymalıyıq. Şərtlərimizi yoldan istifadənin Azərbaycan üçün əlahiddə bir şərtləri olmalı. Mən hesab edirəm ki, o yoldan istifadə eləyənlər Çindən tutmuş Avropaya qədər digərlərini bizim üçün biraz fərqi olmalı. Amma Paşinyanın onu təklif elədi, o sülhləşmə, o qətiyyən bizim maraqlarımız uyğun deyil, var. Yani, biz dəhliz niyədir? Dəhliz ona görə ki, orada həm təhlükəsizliyin təminatı var, həm transit məsələsi var ki. Elə mübahisə də o təhlükəsizliyin təminatındadır. Tamamilə düz ilham edir. Amma Paşinyan onu, biz yol fazlası ilə dəyişir. Mən açığı deyim, Paşinyanın verdiyi bir bəyanatı ciddi qəbul etmirəm, inanmıram. Mən demirəm, Paşinyan qeyri-ciddi adamdır. Paşinyan sadəcə olaraq erməni hiləgərliyindən istifadə edir. Hər dəfə bir sürü... Onun şəxsi indiyənə qədər apardığı siyasətində elə olur. Xətt, tamamilə düzdür. Manevrlər. O bəyanatlarına özü də inanmır. Dediklərinə özü də inanmır, tamamilə düzdür. Tərəddüd. Bu, tamamilə bu, o şeyləri aparır ki, zamanda dünya ictimaiyyətinə göstərsin ki, bax, biz sülh istəyirik, biz bunu istəyirik, onu istəyirik və Azərbaycana olan ki, haqsız təzyiqlər var Avropa Birliyinə, Qərb dövlətlərinə, biz də Paşinyan onları güyləndirir ki, görürsünüz, mən yolu da dedim, mən sülh təklifi də dedim, mən hətta üç şərti də dedim, bu şərtləri yəqin hamımız oxumuşuq ilanı, o şərtlər bizim maraqlarımıza uyğundur. Amma Xaçaturyan qalxıb dedi ki, rəsmi Bakı qəbul edib, yəni artıq bizim adımızdan da biz onun hardan qəbul etmişik. Təbii, orada elə məsələlər var ki, bizim 5 baza prinsipimiz əsaslandır. Yəni ki, 86-16, 29-28, Delimitasiya, demarkasiya. Sadəcə olaraq burada, vaid müəllim, delimitasiya, demarkasiya məsələləri o qədər uzun çəkən bir prosesdir ki, biz... Və mürəkkəb olduqca mürəkkəb. Yox, bugünə qədər biz qardaş Gürcüstanla bunu qurtarmamışıq, bilirsiniz. Bəli, bəli, heç Rusiya ilə də bitirməmişik. Yəni, bu çox da çox uzun çəkən prosesdir. Amma gəlin belə deyək də, bu prosesi, sülh müqaviləsini görürsünüz nə qədər uzada bilər. Biz sülh müqaviləsini imzaladıq. İmzaladı bu xüsusi vurğulur, amma ki, mütləq imzalanmalıdır. Sonradan məhz delimitasiya, demarkasiya, kommunikasiyaların açılması, bütün bunlar. Yoxsa əgər biz yenə fokuslansaq, biz yox daha doğrusu, bizi fokuslandırsınlar Ermənistan ki, delimitasiya olsun, demarkasiya olsun, kommunikasiya xətti. Siz təsəvvürün ki, laf o Zengezur yolunun açılmasının minimum il yarım lazımdır, o yolun düzəlməsi üçün. Ən aşağısı, tamam. Ən aşağısı il yarımı. Biz il yarım sülh müqabiləsi olmayacaqsa, deməli, bölgəyə təsir, təzyiq imkanları artacaqdır. Bizim üçün sülh müqaviləsinin əldə olunması bəzilərinin əl qolunu bağlayacaq. Ermənidən alət kimi istifadə edib bizə üstümüzə təzyiqlə gələnlər artıq faq qarşısında qalacaq ki, Ermənistanla Azərbaycan sülh müqaviləsini imzalayıb. Nə cür ki, arsaq qondarma, özünü buraxdı, artıq istinad yeri yoxdur. İstinad yeri yoxdur, tamamilə düzdür. Separatizmə deyilən istinad, o yerində olmalıdır. Yerində yoxdursa, mümkünüdür. Tamamilə düzdür. Ona görə də bizim perspektivdə, bax bu məsələlərdə, sülh müqaviləsinin imzalanması prosesini biz deyək ki, Paşinyan deyir, biz onunla razı deyilik. Paşinyanın verdiyi o 3 rəqəm, artıq bizim 5 baza prinsipi var. O 3-ü, 3-ündə bizim heç bir etirazımız yoxdur. Rəqəmlərlə göstərməklə ki, bizim ərazimizi tanıyır, kommunikasiyalar açılsın, delimitasiya, demarkasiyanın işləri görülsün. Yerdə nə qalır? Digər şərtlər qalır. Artıq o danışıqlar predmetinin mövzusudur ki, o şərtlər sülh müqaviləsinə salınmalıdır. Orada 8 anklav kənd məsələsi var. Dövlət hansı xəritə bilirsiniz də Paşinyan deyib ki 75-ci yox
imtina elədi onunla. 70 91-ci il Almatada deklarasiyasına. Yəni bu deklarasiyasına əsaslandı. Yəni gəlin etiraf eləyək ki, bu günləri Paşinyanın da dediklərində beynəlxalq hüquq qaydalarına, normalarına uyğundur. Əgər o öz ərazisində tranzit yol istəmir, məhz istəyir ki, orada o yol olsun və təhlükəsizliyi özü yazır ki, deyir ki, patrol yaradıram mən orada, təhlükəsizliyi təmir edirəm. Orada pul qazanmaq istəyir də məqsəd. Qərb də maraqlıdır, onun orada məhz olun. Niyə Qərb maraqlıdır? Həm Rusiyaya görə maraqlıdır ki, Rusiya orada təhlükəsizlik qüvvələrini yerləşdirməsin. Həm də Qərbin boynundan sallanacaq sabah Ermənistan ki, pulum yox.